Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Talıboğulların müğennilere xərclədiyi milyonlar, çirkli pullardan Damlaya, Nəfəsə, Türkana nə qədər pay düşüb? Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun istifasından sonra onun və övladlarının gələcək taliyinin necə olacağı ilə bağlı ortaya çıxmış suallar hələlik konkret cavablarını tapmayıb. Lakin mətbuata ayaq açan məlumatlar Talıbovların qara günlərinin hələ qarşıda olduğunu ehtimal etməyə əsas yaradır. Naxçıvandan gələn xəbərlər Talıbovların malik olduğu səltənətin ayrı-ayrı elementləri barədə yazılar, fotolar və video materiallardan görünən odur ki, Cənab Sədir və onun övladlarının bu illər ərzində topladığı sərvətin miqdarı milyardlarla ölçülür. Seymur Talıbov ölkədən çıxışına imkan verilmədi. Talıbovların Sveçrə bankində hesabları aşkarlandı. Vasif Talıbovun övladlarının müğənnilərə bağışladığı malikanələrin fotosu yayıldı. Naxçıvanda taksi sürücülərinə 17 minlik avtomobillər 35 min manata satılıb. Talıbovlara məxsus şirkətlər vasitəsilə küllü miqdarda qara pullar yuyulub. Vasif Talıbovun şirkətlərində maliyyə yoxlamaları aparılır və s. kimi başlıqlı xəbərlər hər halda Ali Məclisin sabiq sədrinin təkcə istifa ilə canını qurtara bilməyəcəyindən xəbər verir. Məlumatlı şəxslərin iddiasına görə hələ ictimaiyyətə açıqlanmayan tükürpədici faktlar var ki, onlarda tədricən gün üzünə çıxarılacaq və nəticədə Talıbovların dövlətə vurduğu zərərin miqdarı barədə daha aydın təsəvvürlər yaranacaq. Eyni zamanda Naxçıvan əhalisinin dövlətdən narazı salınmasına xidmət edən davranışlar, eləcə də ağlasığılmaz qadağalar barədə daha dəqiq və ətraflı məlumatların daha çeşidlənəcəyi gözlənilir. Məlumatlara görə Vasif Talıbovun övladları Azərbaycan müğənnilərinin bir çoxuna bahalı hədiyələr verib. Böyük ölçüdə qonorarlar ayrıblar. Onların sırasında Aygün Kazımova, Röya Ayxan, Damla, Nəfəs, Vəfa Şərifova və digərlərinin adı çəkilir. Talıbovların səxavətindən yararlanan türkiyəli müğənnilər də var. Dəmət Akalın, Handa Yenər, konkret olaraq Seymur Talıbov tərəfindən böyük məbləğdə pul və bahalı hədiyələrlə mükafatlandırılıblar. Məlumatlarda qeyd olunur ki, Talıbovların xərcləmələri ən xırda detala qədər araşdırılır. Çox güman ki, müğənnilər də sorğu suala çəkiləcək. Nə qədər almışsınız, harada və hansı şəkildə kimi suallara cavab verməli olacaqlar.